Dostlar, hər vaxtınız xeyir. Yenə bu günlərim sizdən çox maraqlı bir şey yoxlayacağam. İnternetdə çox məşhur olan və kafelərdə çox baha satılan bubble tea eləyəcəyik evdə. Bunun üçün nələr lazım? Yalnız 3 şey. İstədiyiniz bir dondurma, mən bundan istifadə eləyəcəm. Nişasta, qarıdal nişastası istifadə eləyəcəm. Və bir də yalnız süd. Bu qədər. Süd istifadə eləyərəkdən bubble tea eləyəcəyik. Ona görə diqqətli olun. Görək necə hazırlayırıq. Mən də ilk dəfə hazırlayacağım. Görək alınır yoxsa yox. Dadı da necədir. Öncə bu dondurmaları əlavə edəcəm bu qabın içinə. Dondurmanı belə əritdikdən sonra üzərinə biraz nişasta əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıb kənara qoyuram bunu. Yarı qabdan çıxarıb böyük qaba əlavə etdim. Və üzərinə nişasta əlavə edə-edə xəmir halına gətirdim. Daha sonra bunu balaca top halına gətirəcəyik, çoxlu-çoxlu. Sonra isə qaynadacaq. Nişastayla əlimdə yumru hala gətirdim. Balaca bubble-lar elədim. İndi bunu qaynayan suya atacağım, qaynadacağım. Çox maraqlıdır. Xəmiri biraz çox eləmişəm. Yəni bundan bir dünya bubble tea çıxacaq, bir onu bilirəm. Bunu tez qaynayan suya atırıq. Və qaynayan suya atırıq. Və bubble-larımızı bura əlavə edirik. Üzərinə soyuq südümüzü əlavə edirik. İstəsəz bunun üzərinə südünə şirin də qata bilərsiniz. İndi mən dadına baxıb deyəcəm və içinə meyvələr də qata bilərsiniz. Ürəyiniz nə istəyirsə. Amma görünüş tam internetdəki kimidir. Bubble tea hazırdır və sonda nəticəsinə baxaq. Dadlıdır. Bəyəndim. İçinə çəliyə falan da əlavə eləmək olar və buz mütləq əlavə eləmək lazımdır. Və mən bir də bubble-ların ayrıca bir dadına baxmaq istəyirəm. Baxın bubble-larımıza. Sanki jelibondur. Eynən jelibonun dadını verir. Bir də ki, nə qədər keyfiyyətli dondurmalısınız, bir o qədər dadı olar. Bunun dadında biraz şirinliyi azdır. İçinə də əlavə edə bilərsiniz şəkər tozu. Amma nəticədə alındı mı? Alındı. Məncə evdə yoxlaya bilərsiniz.